Mən Mehriban xanıma müraciət elədim. Dedim ki, mənim yoldaşım həbsxanadadır. Mən 5 dənə uşağımın sosial yardımını ala bilmirəm. Vəziyyət çox pisdir. Mən müraciət elədim. Sənədlərimi göndərmişdim. 5-ci gün, keçən 5-ci gün gəldilər. Baxış keçirdilər. Gəldilər, baxış keçirdilər. Baxış keçirdəndən sonra mən bunlara sual verdim. Harada görsənir? Ay Anar Əliyev, gəlib oturmuşsan, Sahil Babayev getdi, indi sən gəlib oturursan, cəmadın uşağının haqqını yiyirsən, mənim 5 dənə körpə uşağımın haqqını yiyirsən sən, Anar Əliyev. İndi adamlarını göndəribsən, gəliblər, baxış keçirdi. Harada görürsənir ki, qonşunun qapısına, sosialdan gələnlər qonşunun qapısına keçilərmi? Qonşunun qapısına keçilməz. Vətəndaşın qapısını girməlidirlər, vətəndaşı danışdırmalıdırlar, evinin baxışını keçirtməlidirlər. Bizim həyətin başında bir dənə ev var, tikinti. Biz oranı açmadıq ki, mən açmadım daha doğrusu, o bizə şey yoxdur da, bizə kənardır da bizdən o. Mənə indi imtina gəlib ki, deyir ki, siz o evi açmamışsınız, ona görə imtina gəlib. O evin şəxsi var, o evin yiyəsi var, o evin mən ixtiyarım yoxdur gedəm açam. Mən bir dənə bu oturduğum bir evi, bu evdə mənim evimdə deyil, kirədə qalıram bu evdə. Sənətinə qədər vermişəm, torpaq sənətinə qədər vermişəm ki, mən bura qədər cavab verə bilirəm. Mən başqa yerə cavab verə bilmərəm. Mən deyirlər ki, falan yeri aç, bəhmən yeri açmışam, baxımlar. Sonra içəri girmişəm ki, haçar istəyiblər ki, əldamı var, oranı açmağa. Bir də baxam, görəm, qonşunun həyətini çəkib, sosialdan, qonşunun həyətini çəkib, oradan bəri gəlir. Deyirəm, siz ora niyə gedirsiniz ki, sizin nə ixtiyarınız var qonşunun həyətini çəkəsiniz? Gör, elə adamdılar ki, adamın başına oyun qalmaları açırlar. Toyuğum varmı? Yox. İnəyim varmı? Yox. Ay başına dönüm. Mənim nə toyuğum yoxdur, nə inəyim yoxdur, nə maşınım yoxdur, nə evim yoxdur, heç nəyim yoxdur. Mən kirəkeş kimi qalıram. Bax, burada kirəkeş qalıram mən. Mənim heç nəyim yoxdur. Suallar verirlər, torpağım varmı? Deyirəm, qadan alım, nə torpağım var, nə bir şey. Yox, 90-cı ildə sizin torpağınız olubdur. Dedim, ay qardaş, torpağım zadım yoxdur. O vaxt satıblar. Yoxdur mənim torpağım zadım. Sözün qısasına gətirirəm. Ay İlham Əliyev, ay Mehriban xanım, mən bu qədər müraciət edirəm. Sizə deyirəm, 5 dənə körpə uşağım açdı. İndi Anar Əliyev gəlib oturubdur, mənim uşaqlarımın haqqını vermir. Niyə vermir mənim uşaqlarımın haqqını? Niyə mənim uşaqlarımı ac qoyurlar? Nəyə görə mənim sosial düşür axı mənim uşağıma? Niyə vermir mənim uşağımın sosialını? Mən kimə müraciət edib? Bu ölkənin prezidenti deyilsən sən? Niyə eşitmişsiniz? Mehriban xanım, niyə eşitmişsiniz axı? Mən bu qədər müraciət edirəm, mənim uşağım acdır. Mən kimə müraciət edeyim? Kimdən alım mən uşağımı dolandırım? Mən kimə deyim? Mən bu qədər müraciət edirəm, niyə eşitilmir? Niyə baxan yoxdur? Bir məmur demir ki, bu vətəndaşın sosialını niyə düzəltmirlər? İndi Anar Əliyev gəlib oturubdur, müftə cibini doldurmağa gəlib oturubdur. Mən 5 dənə uşağımın haqqını niyə yiyir Anar Əliyev? Niyə vermir sosial yardımını? Niyə vermirsiniz sosial yardımını? Kəsirsiniz, imtina yazırsınız. Nəyə görə? Səbəbi nədir? Mən bütün sənədləri vermişəm. Etibarnaməmi də vermişəm. Hamısının sənədlərini vermişəm ki, budur, mənim yoldaşım həbsxanadadır. Mən pis vəziyyətdə yaşayıram. Mənim qazım var, suyum var, işığım var, hamısı kəsilir, uşaqlarım. Mən and olsun Allaha, mənim borcum var, 2000 borcum var mənim. Mən bu qədər müraciət edib deyirəm, baxan yoxdur. Mən kimə deyim, mən benzin töküm 5 dənə balamı yandırıb özüm qarşı. Mən bu ölkədə yaşamaq istəmirəm, bu Azərbaycanda mən yaşamaq istəmirəm. Bu qədər müraciət edirəmsə, baxan yoxdur. Mən yaşamaq istəmirəm bu Azərbaycanda. Və mən hara çıxım gedim, kimə gedib deyim? Bu ölkənin prezidenti sizsiniz. İlham Əliyev, bu ölkənin prezidentisən, bu ölkəni idarə edən adam sizsiniz. Niyə idarə elə olunmur? Niyə baxılmır axı? Və mən kimə dərdimi deyim? Və mən də müraciət, mənim də uşağım dolanmaq istəyir də. Necə məmuranın uşaqları yiyir, qızara yiyir. Anar Əliyevin balası yiyir, qızara. Mənim də uşağım yemək istəyir də, mənim də uşağımın haqqı deyil o. Şaxbulu vermirsən. Sosial da onun haqqı döymə mənim uşağımı. Sən mənim qapımı döyüb 2 əskərimi istəyəcəksən, onda mən necə verəcəm sizə? Onda deyəcəm ki, qoy vətən xaini olun, verməyəcəm amba, vətən xaini olacam. Ona görə ki, mənim uşağımın haqqı da vermirsiniz. Atalarını həbs elədiniz, günahsız yerə məmurlar həbs elədilər, şərrədilər, xəstə adamı saldılar həbsxanaya. O İrançıların içinə salıblar mənim yoldaşımı. Gör onlara nələr gəlir, o Rəhmangilə gör nələr gəlir. Dolanırlar, gör, içərdə də deyir dolanırlar onlar. Onların ailələrinə yaxşı baxırlar İrançılar. Amma mənim yoldaşım amma gönə vəziyyətdə yaşayır. Xəstə adamı soxublar onların içinə.
Salıblar onların içinə mənim yoldaşım. Mənim yoldaşım heç İrancı da deyil. Amma Bakı aparıb salıblar onların içinə. Nə olsun, dindardır, özünə görə dindardır, özünə görə ibadət edən adamdır mənim yoldaşım. Seyiddir özünə görə. Amma Bakı onlar kimi deyil mənim yoldaşım. Və mən də bu qədər müraciət edirəm, deyirəmsə, niyə baxılmır, niyə eşidilmir və mən kimə deyim dərdimi? Mənim də uşağımın haqqını verin də, verin haqqını. Ay İlham Əliyev, ay Mehriban xanım, ay Leyla xanım. Sizin balalarınız mənim uşağımın gündə düşsə siz nə arasınız? O nədir ki, o sosial yardımını vermişsiniz, imtina eləyirsiniz mənə. Məndən nə istəyirsiniz? Mənim 5 dənə körpə uşağım niyə aç qoyursunuz axı? Niyə aç qoyursunuz mənim 5 dənə körpə uşağımı? 142-yə zəng eləmişəm, deyirəm ki, niyə imtina gəlir? Niyə Anar Əliyev gəlib oturub, indi qızara cibini doldurmağa gəlib, alçaq? Yeməyə gəlib də nə alçaq dedim. Mənə deyir, siz ora keçə bilməzsiniz. Niyə keçə bilmirəm mən? Niyə? Niyə oturur onda? Oturmasın da. Sahil Babayev getdiyində Anar Əliyev gəlib cəmaatın başına oynatmağa. Mənim uşağımın haqqını versin deyirəm. Deyirəm, niyə imtina yazırsınız? Nəyə görə? Siz o ev açmamadığınıza görə imtina gəlir. Az o evə mən baxmıram deyirəm də. Mən o evə baxmıram. Mənim də uşağım acdır deyirəm. Mən nə qədər müraciət edəm? Kimdən dilənib pul istəyim ki, uşağımı dolandırım? Və mən kimə müraciət edeyim? Müraciət edirəm, bax başıma bu oyunları açırlar. Mən kimə deyim mən? Mənim yoldaşım da müraciət elədi, apardılar, soxdular türməyə. İçəri soxdular ki, sussun. Ne mən susmayacağım? Yəni mənim uşağımın haqqını versin, verməyəcəksə gəlin sosial fondunun qabağında benzin alıb and olsun Allaha 5 balamını da götürüb yandırırsın. Ondan sonrasında bu Azərbaycanda heç yaşamalı deyil. Torpağa getmək ondan yaxşıdır ki, öləsən eləcənə torpağın altında yatasan. Bu Azərbaycanda yaşamalıq deyil onsuz da. Bu vəziyyətdə yaşayıram da bu Azərbaycanda. Ona yalvarıram, mənim uşağım açdı, buna yalvarıram, mənim uşağım açdı. Nədən? Sosialım düzəlincə. Sosialımı da vermirlər. Gör nə günə düşmüşəm mən bu vətəndaşı, bu Azərbaycanın vətəndaşı, bu Azərbaycanın xanımı gör nə günə düşüb, ondan bundan dilənib pul istəyirəm ki, uşağımı saxlayayım. Gör nə günə düşmüşük bu Azərbaycan, bu qızıl, gümüş, ondan neft olan ölkədə gör biz nə günə düşmüşük. Nə günə düşmüşük? Allah bunların bəlasını versin. Bunlar elə günə düşsün ki, dərdlərinə dərman tapılmasın. Mənim o körpə uşaqlarıma pulunu gözünüzü tikirsinizsə, ay Anar Əliyev, ay məmurlar. Heç nə demirəm, haram olsun, burnunuzdan tökülsün, qan kimi tökülsün burnunuzdan. Mənim o 5 dənə körpə uşağımın haqqını vermişsinizsə, burnunuzdan qan kimi tökülsün. Ay Anar Əliyev, necə gəlibsən, Allah eləsin kresloda heç səni oturmayasan. Səni elə günə düşərsən, dərdinə dərman tapılmasın. Mənim o 5 dənə körpə uşağımın haqqını vermirsən ha. Ay oğrular, ay banditlər, bəsdirinlər, ay çıqanlar, yığılıbsınız hamınız ora. Banditlər.